Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Türkiyə Prezidenti Rəcəb Təyyib Ərdoğanın Şuşaya səfəri ilk növbədə ciddi siyasi strateji əhəmiyyət daşıyır. Çünki Qarabağ məsələsini növbəti dəfə masaya gətirib Azərbaycana qarşı Fransa və Rusiya oyun qurmağa cəhd edirlər. Bu açıqlamanı mətbuat aza politolog Məhəmməd Əsədulazadə bildirib. Siyasi şərhçi deyir ki, yenidən ermənilərin status məsələsini qaldırmaqla vəziyyəti mürəkkəbləşdirmək istəyinə malikdir. Ona görə də Türkiyənin bu istiqamətdə Azərbaycana verdiyi dəstək önəmlidir. NATO Türkiyə vasitəsilə Azərbaycanla hərbi əlaqələri inkişaf etdirir. Məhəmməd Əsədullahzadə Yeni Sözçü qəzeti NATO Türkiyə vasitəsilə Azərbaycanla hərbi əlaqələri inkişaf etdirir. Məhəmməd Əsədullahzadə Yeni Sözçü qəzeti Məhəmməd Əsədullahzadə xüsusilə vurğuladı ki, Ermənistan tərəfi artıq Qarabağdan əlini üzüb. Paşinyan hakimiyyəti də bununla barışıb. Burada əsas fikir Rusiyanındır və Putin artıq Türkiyənin Qarabağda varlığı ilə barışıb. Onun Azərbaycana qarşı planları uğurlu olmayacaqdır.